Goç. Dekabr ayında Goç yeni maliye imkanlarına fikir verməlidir. Olabilsin ki, perspektivli layihələrə sərmayə qoymaq şansı yaransın. Maliyyə dəyişikliklərinə hazır olun, onlar gözlənilməz, lakin uzun müddətli perspektivdə perspektivli ola bilər. Qoçlar şən ünsiyyətçil xüsusiyyətləri ilə diqqət çəkirlər. Ona görə də Qoç burcunun nümayəndələri üçün yaxşı ay olacaq. Həm karyerada yüksəliş üçün yeni imkanlar yaranacaq, həm də yeni uğurlara imza atacaqlar. Bu ay Qoçlar üçün iş həyatı və maliyyə mövzusunda xüsusilə güclü potensial var, yeni əlaqələr və şəbəkələşmə iş imkanlarını artırmağa kömək edə bilər. Dekabrın ortalarından etibarən ünsiyyətdə diqqətli olmaq tövsiyə olunur, çünki Merkuri retroqradı bəzi qarışıqlıqlara səbəb ola bilər. Dekabr dolğun ay olacaq. Siz ilə işdə yekun vuracaqsınız. Hakim planetimiz olan Mars ən əlverişli günün dekabrın 5-i olacağını deyir. Bu məqamdan istifadə edib öz niyyətlərinizi gerçəkləşdirək, şəxsi və peşə fəaliyyətinizdə xeyli uğurlar əldə edə biləcəksiniz. Dekabr ayı qoçlar üçün dinamik hadisələrlə dolu olacaq. Peşəkar sahədə yüksəlmək və yeni layihələrdə iştirak etmək imkanlarınız artacaq. Enerjiniz yüksək olacaq, ancaq emosional qərarlardan qaçmalısınız. Ailə üzvlərinizlə münasibətləri möhkəmləndirmək üçün onların fikirlərinə daha çox diqqət yetirin. Maliyyə baxımından qənaətcil olmaq tövsiyə edilir. Sağlamlıqla bağlı özünüzə diqqət yetirmək vacibdir, xüsusilə qış xəstəliklərinə qarşı tədbir alın. Dekabr qoçlar üçün enerjili bir dövr olacaq. İlin son ayı sizin üçün yeni iş imkanları, maliyyə inkişafı və şəxsi həyatınızda yeniliklər gətirə bilər. Dekabr qoçlar üçün enerjili və dinamik bir ay olacaq. İş həyatında məhsuldarlıq artır, yeni layihələr və mövqelər əldə etmək şansı yüksəlir. Peşəkar sahədə irəliləmək istəyirsinizsə, dekabr ayının əvvəllərində təşəbbüs göstərmək faydalıdır. Maliyyə baxımından yeni imkanlar ortaya çıxa bilər, lakin onları düzgün analiz etmək və emosional qərarlar verməmək tövsiyə edilir. Ailə münasibətlərində daha çox diqqət və anlayış tələb olunur. Merkuri retroqradı ünsiyyətdə kiçik anlaşılmazlıqlar yaratsa da, həll yolları tapmaqda çətinlik çəkməyəcəksiniz. Enerjinizi idarə etməyə diqqət edin, xüsusən də dekabrın ortalarında özünüzü yorğun hiss edə bilərsiniz. Buğa. Buğa üçün dekabr maliyyə sektorunda sabitlik vəd edir. Gələn il üçün büdcənizi planlaşdırmaq və uzun müddətli maliyyə hədəfləriniz haqqında düşünmək üçün əla vaxtdır. Lazımsız xərclərdən çəkinin və gəlirinizi artırmaq imkanlarına baxın. Buğaları dekabrda stresli günlər gözləsə də iş həyatları uğurlu keçəcək. İqtisadi rahatlıqlar olacaq. Yeni imkanlarla qarşılaşacaqlar. Buğalar üçün dekabr özünü inkişaf və romantika üçün önəmli bir dövrdür. İli yeni romantik münasibətlər və ailə həyatında rahatlıqla başa vurmaq ehtimalı var, ancaq maliyyə qərarlarında təmkinli olmaq və risklərdən qaçmaq məsləhətdir. Dekabr maliyyə gəliri və gözlənilməz mükafatlar gətirəcək. Buğalar üçün dekabr ayı daha çox sabitlik və sakitlik axtarışı ilə keçəcək. İlin bu dövründə ailə və şəxsi həyatınıza daha çox diqqət yetirəcəksiniz. Maddi məsələlərdə əhəmiyyətli irəliləyişlər mümkündür, iş həyatında özünüzü daha yaradıcı şəkildə ifadə etmək üçün fürsətlər yaranacaq. Yaradıcı sahədə çalışırsınızsa, dekabr sizin üçün məhsuldar olacaq. Maliyyə baxımından qənaətcil olmaq tövsiyə olunur, çünki ilin sonu xərclərinizi artıracaq, subay buğalar üçün romantik tanışlıqlar mümkündür. Əgər münasibətdəsinizsə, tərəfdaşınızla daha çox zaman keçirmək aranızdakı bağları gücləndirəcək, sağlamlıq baxımından diqqətli olun. Düzgün qidalanma və mütəmadi istirahət sağlamlığınızı qorumağa kömək edəcək. Yeni planlar, danışıqlar və investisiyalar üçün ən əlverişli gün dekabrın 11-idir. Venera sizə zəngin olmaqda uğur bəxş edəcək. Risk etsəniz, gözlənilməz gəlirlər əldə edəcəksiniz. Dekabr buğalar üçün sabitlik və introspeksiya dövrüdür. Keçən ilin maliyyə vəziyyətini qiymətləndirmək və növbəti il üçün planlar qurmaq üçün ideal vaxtdır. İş həyatında yaradıcı yanaşmalar və komanda işinə fokuslanmaq sizi daha da irəli aparacaq. Əlaqələr baxımından sakit və harmonik bir ay olacaq. Subay buğalar üçün maraqlı tanışlıqlar mümkündür, xüsusən də sosial tədbirlərdə iştirak etsəniz. Sağlamlıq baxımından soyuq hava və streslə mübarizə aparmaq üçün immunitetinizi gücləndirən fəaliyyətlərə vaxt ayırın. Əkizlər. Dekabr ayı əkizlər üçün sosial əlaqələr vasitəsilə gözlənilməz maliyyə imkanları gətirə bilər. Yeni əlaqələrə və birgə layihələr üçün imkanlara açıq olun.
riskləri qiymətləndirmək vacibdir, həm də eksperimentdən qorxmayın. Merkuri retroqradı dekabrın ilk yarısında əkizlərin ünsiyyətində çətinlik yarada bilər. Yeni layihələrə başlamaq və ya mühüm qərarlar üçün ayın ikinci yarısını gözləmək daha uyğundur. Ayın sonlarında maliyyə sahəsində bəzi gözlənilməz gəlirlər də mümkündür. Danışıqlar, görüşlər, yeni tanışlıqlar və bütövlükdə ünsiyyət sahəsi dekabrda sizə uğur gətirəcək. Bütün mühüm işgüzar məsələləri dekabrın 15-də həll etmək daha yaxşıdır. Merkuri sizin natiqlik və insanları inandırmaq qabiliyyətinizi gücləndirəcək. İnamlı olun və siz asanlıqla sosial və peşəkarlıq vəziyyətlərində səmtinizi müəyyən edəcəksiniz. Dekabr əkizlər üçün həyəcan verici və aktiv bir dövr olacaq. Yeni insanlar, yeni ideyalar və yeni başlanğıclar sizi gözləyir. Sizi maraqlandıran mövzulara daha çox fokuslanmaq üçün əla bir aydır. İş həyatında yaradıcılığınız və kommunikasiya bacarıqlarınız ön planda olacaq. Əgər yazı, jurnalistika və ya marketing sahəsində işləyirsinizsə, böyük uğurlar əldə edə bilərsiniz. Maliyyə baxımından gəlir artımı mümkündür, lakin xərclərinizə də diqqət yetirin, subay əkizlər üçün yeni tanışlıqlar mümkündür. Əgər münasibətdədirsinizsə, romantik səyahətlər münasibətlərinizi canlandıra bilər, sağlamlığınız ümumilikdə yaxşı olacaq, lakin stresdən qaçmağa çalışın. Meditasiya və yüngül idmanla məşğul olmaq faydalıdır. Əkizlər üçün dekabr ünsiyyət və sosial əlaqələr baxımından parlaq bir dövr olacaq. İş həyatında yeni tanışlıqlar və layihələr sizə böyük fayda gətirə bilər. Merkuri retroqradı səbəbindən dekabrın ilk günlərində kommunikasiya ilə bağlı çətinliklər yaşaya bilərsiniz, lakin bu vəziyyətlər müvəqqətidir. Ayın ikinci yarısı maliyyə baxımından bəzi gözlənilməz gəlirlər və yeni əməkdaşlıqlar üçün əlverişlidir. Şəxsi münasibətlərdə isə romantik anlar ön planda olacaq. Ailə üzvlərinizə və yaxınlarınıza vaxt ayırmaq münasibətlərinizi gücləndirəcək. Xərçəng. Xərçənglər təhsilə və şəxsi inkişafa sərmayələrə diqqət yetirməlidirlər. Dekabr ayında təkmil təlim üçün yeni perspektivlər açılacaq ki, bu da sonradan maliyyə artımına təsir göstərə bilər. Uzun müddətli investisiya imkanlarına da diqqətli olun. Bu bürcün nümayəndələrini yeni ayda torpaq və ev investisiyaları reallaşa bilər. Həmçinin xərçəngləri kariyerə yüksəlişi gözləyir. Maliyyə məsələlərində fürsətlər əldə edə bilərlər. Şəxsi həyatlarında müsbətə doğru dəyişikliklər gözlənilir. Xərçənglər üçün iş və ailə həyatında yeniliklər bu ay diqqət mərkəzindədir. Ayın ortalarında ailə üzvləri ilə səmimi ünsiyyət qurmaq və dostlarla əlaqələri gücləndirmək faydalı olar. Eyni zamanda, maliyyə məsələlərində səbirli olmaq tövsiyə edilir. Dekabr sizə münasibətlərdə gözlənilməz, amma müsbət dönüş gətirəcək. Ay emosional əlaqələrinizi gücləndirəcək. Yaxınlarınızla münasibətləri möhkəmləndirin və bayram mövsümünün hərarətini hiss edin. Xərçənglər üçün dekabr ailə və ev məsələlərinə daha çox fokuslanmaq ayıdır. Həyatınızdakı dəyişikliklər sizi narahat edə bilər, lakin hər şeyin müsbətə doğru getdiyini unutmayın. İş həyatınızda sakitlik hökm sürsə də, yeni fürsətlərə açıq olmaq tövsiyə edilir. Maliyyə vəziyyətiniz stabil olacaq, lakin xərcləri nəzarətdə saxlamaq faydalıdır. Subay xərçənglər yeni münasibətlər üçün açıq olacaq. Əgər ailəlisinizsə, həyat yoldaşınızla aranızda anlaşılmazlıqları həll etməyə çalışın, emosional olaraq balanslı qalmaq vacibdir. Özünüzə və istirahətinizə zaman ayırmaq sağlamlığınızı qoruyacaq. Dekabr xərçənglər üçün ailə, ev və şəxsi münasibətlərə fokuslanma ayı olacaq. İlin bu dövründə emosional dərinlik hiss edəcəksiniz və köhnə dostlarla yenidən əlaqə qurmaq istəyəcəksiniz. İş həyatında isə daha çox özünüzü təqdim etməyə və liderlik keyfiyyətlərinizi göstərməyə çalışmalısınız. Maliyyə mövzusunda diqqətli davranmaq və qənaətcil olmaq vacibdir. Sağlamlığınıza diqqət yetirin, xüsusən də stres və yorğunluqla mübarizə aparmaq üçün istirahətə vaxt ayırın. Şir. Dekabr şir bürcü üçün aktiv maliyyə fəaliyyəti dövrü olacaq. Əlavə gəlir mənbələri üçün imkanlar yaranacaq. Bununla belə, risklərdən qaçmaq üçün maliyyə qərarları verərkən diqqətli olun. Şirlər üçün bu ay romantik münasibətlərdə yüksəliş və yaradıcılıqda canlanma gözlənilir. Bununla yanaşı, maliyyə məsələlərində ehtiyatlı olmaq və dekabrın sonuna doğru yeni iş imkanlarını nəzərdən keçirmək tövsiyə olunur. Hakim planetiniz olan Günəş şəxsi inkişaf imkanlarını işıqlandırır. Dekabr çox məhsuldar olacaq. Siz işdə parlayacaq və şöhrət qazanacaqsınız.
Diqqət mərkəzində olaraq intuisiyanızı dinləyin və öz xarizmanızla uğura aparan yolu müəyyən edin. Ən əlverişli gününüz dekabrın 25-lidir. Şirlər dekabrda özlərini lider kimi hiss edəcəklər. Həyatınızın müxtəlif sahələrində təşəbbüskar olmaq sizə uğur gətirəcək. Özünüzə güvənin və cəsarətli qərarlar alın, iş həyatınızda irəliləyişlər mümkündür. Yeni layihələrdə liderlik etmə şansı əldə edə bilərsiniz. Maliyyə baxımından gəliriniz artsa da ehtiyatlı olmaq vacibdir. Romantik münasibətlərdə ehtiraslı dövr yaşayacaqsınız. Əgər subaysınızsa, həyatınıza yeni biri daxil ola bilər. Fiziki enerjiniz yüksək olacaq, lakin həddindən artıq işləməkdən çəkinin. Şirlər üçün dekabr parlaq və məhsuldar bir ay olacaq. Həyatınızda liderlik bacarıqlarınız ön plana çıxacaq, xüsusən də iş mühitində nüfuzunuzu artırmaq üçün imkanlar yaranacaq. Romantik münasibətlərdə isə diqqət və anlayış göstərmək vacibdir. Subay şirlər yeni tanışlıqlar üçün maraqlı məkanlarda iştirak edə bilər. Maliyyə baxımından gəlir artımı mümkündür, lakin investisiyalarda riskləri qiymətləndirmək tövsiyə olunur. Dekabrda sağlamlığınıza diqqət yetirin və fiziki fəaliyyətinizi artırın. Qızlar üçün dekabr ayı maliyyə planları üçün əlverişli dövr olacaq. Maliyyə məqsədlərinizi nəzərdən keçirin və onlara çatmaq üçün addımlar müəyyənləşdirin. Maliyyə sabitliyini yaxşılaşdırmaq üçün gözlənilməz fürsətlər ola bilər. Dekabr qız bürcü üçün ailə və sosial həyatın ön planda olduğu bir aydır. Ailə içində harmoniya yaratmaq və yaradıcılığınızı ortaya qoymaq üçün uyğun şərait yaranır. Ancaq işlə bağlı məsələlərdə diqqətli olmaqda fayda var, detallara diqqət yetirin və siz gizli imkanları aşkar edə bilərsiniz. Özünüzün analitik imkanlarınıza etibar edin və siz asanlıqla çətinliklərin öhdəsindən gələ biləcəksiniz. Ən əlverişli gün dekabrın 8-idir. Əgər idarəçilik və ya təşkilatçılıq sahəsində çalışırsınızsa, böyük nailiyyətlər gözlənilir. Maliyyə baxımından qənaətcil olmaq və xırda xərclərdən çəkinmək vacibdir. Gəlirinizi artırmaq üçün yeni yollar axtara bilərsiniz. Dekabr ayı qız bürcləri üçün özlərini inkişaf etdirmək və həyatlarına nizam gətirmək üçün ideal vaxtdır. Hər zamanki kimi detallara diqqət edərək, həm işdə, həm də şəxsi həyatınızda uğur qazanacaqsınız, iş həyatınızda yeni imkanlarla qarşılaşa bilərsiniz. Analitik yanaşmanız problemləri həll etməkdə sizə kömək edəcək. Maliyyə baxımından sabit bir dövrdəsiniz, ancaq qənaət etmək gələcək planlarınız üçün faydalı olacaq. Subay qızlar üçün yeni tanışlıqlar mümkündür. Münasibətdə olanlar üçün isə tərəfdaşınızla daha çox vaxt keçirmək münasibətləri dərinləşdirəcək, sağlamlığınız ümumilikdə yaxşı olacaq, ancaq qidalanmaya diqqət yetirmək və həddindən artıq işləməkdən çəkinmək vacibdir. Tərəzi. Dekabr ayında tərəzilər birgə maliyyə layihələrinə diqqət yetirməlidirlər. Ola bilsin ki, əməkdaşlığa dair yeni ideyalar yaransın, bu da gəlirlərin artmasına səbəb olacaq. Danışıqlara hazır olun və açıq maliyyə müzakirələrini aparın. Dekabr arzu olunan harmoniya gətirəcək. Siz nəhayət balansı tapıb və bayram mövsümündən zövq alacaqsınız. Venera sizin ecazkarlığınızı gücləndirəcək və diplomatik vərdişlərinizi vurğulayacaq. Ulduz gününüz dekabrın 17-idir. Bu gündən istifadə edərək münasibətlərinizi nizama salın və işdə özünüzü ifadə edin. Tərəzilər üçün dekabr balans və harmoniya dövrüdür. Həyatınızdaki qarışıqlıqları aradan qaldırmaq və sakitlik tapmaq üçün əla vaxtdır. Həmçinin dostluqlar və sosial münasibətləriniz güclənə bilər, iş həyatında irəliləmək üçün yeni fürsətlər yaranacaq. Komanda işində uğur əldə edə bilərsiniz. Maliyyə baxımından qənaətcil olmaq vacibdir, çünki ilin sonuna doğru gözlənilməz xərclər ortaya çıxa bilər, sevgi həyatınızda tarazlıq və harmoniya yaranacaq. Subaylar yeni romantik münasibətə başlamaq üçün açıq ola bilər, fiziki və emosional sağlamlığınıza diqqət yetirin. Meditasiya və istirahət stresinizi azaltmağa kömək edəcək. Fiziki sağlamlığınız yaxşı olacaq, lakin stres və yorğunluğa qarşı tədbir alın. Yoga və meditasiya balansınızı qorumağa kömək edəcək. Dekabr tərəzilər üçün balans və harmoniyanın bərpası ayı olacaq. Peşəkar və şəxsi həyatınızdakı narahatlıqları bir araya gətirmək və daha da inkişaf etmək üçün əla bir vaxtdır. Ünsiyyət və diplomatik bacarıqlarınız bu dövrdə sizi daha da irəli aparacaq. İş həyatında yeni tanışlıqlar və əməkdaşlıqlar olacaq, amma diqqətli olmalı və hər şeyi yaxşı analiz etməlisiniz. Dekabrın ortasında Merkuri retroqradı bəzi qarışıqlıqlara səbəb ola bilər, lakin bunlar müvəqqətidir. Əqrəb.
Əqrəblər üçün dekabr ayı ailə əlaqələri vasitəsilə gözlənilməz maliyyə imkanları dövrü ola bilər. Ailənin investisiya layihələrinə diqqətli olun. Yekun qərarlar verməzdən əvvəl riskləri və faydaları qiymətləndirin. Dekabrın 14-ü siz yaradıcılıq sahəsində parlayacaqsınız. Hakim planetiniz Pluton sizi ilhama gətirəcək. Öz yaradıcı enerjinizi maraqlı kreativ layihələrə yönəldin və başladığınız işlərin uğurlu olduğunu müşahidə edin. Dekabr əqrəblər üçün həyəcan verici və transformasiya dolu bir ay olacaq. Əvvəllər qarışıq olan məsələlər bu dövrdə həll edilə bilər. Öz gücünüzə güvənmək və məqsədlərinizə fokuslanmaq vacibdir. İş həyatınızda irəliləmək üçün cəsarətli addımlar ata bilərsiniz. Yeni bir layihə və ya iş təklifi ilə qarşılaşa bilərsiniz. Maliyyə baxımından daha çox gəlir əldə etmək ehtimalınız var. Romantik münasibətlərinizdə ehtiraslı bir dövr yaşayacaqsınız. Subaylar yeni biri ilə tanış ola bilər, münasibətdə olanlar isə daha dərin əlaqələr quracaq. Fiziki sağlamlığınıza diqqət yetirin və yuxu rejiminizə önəm verin. Dekabr əqrəblər üçün emosional və peşəkar yüksəliş dövrü olacaq. Bu ay sizin üçün hədəflərə doğru daha çox irəliləmək və öz gücünüzü nümayiş etdirmək üçün yaxşı bir dövr olacaq. Ailəniz və yaxınlarınızla münasibətləri möhkəmləndirmək istəyəcəksiniz. Ünsiyyətdə isə diqqətli olmaq lazımdır, çünki Merkuri retroqradı kiçik anlaşılmazlıqlara səbəb ola bilər. İşdə uğurlar əldə etmək üçün əlavə səy və əzm tələb olunur. Ailədən və yaxın dostlardan dəstək ala bilərsiniz. Maliyyə məsələlərində isə diqqətli olmaq və qənaətcil davranmaq önəmlidir. Gözlənilməz gəlirlər mümkündür, amma xərclər də artacaq. Oxatan. Dekabr ayında oxatanlar ünsiyyət və səyahət sahəsində maliyyə imkanlarına fikir verməlidirlər. Ola bilsin ki, uzaqdan işləmək şansları və ya xaricdə əlaqələr vasitəsilə maraqlı maliyyə təklifləri olacaq. Dekabrda oxatanları müsbət hadisələr gözləyir. Bu bürcün nümayəndələri dekabr ayında iqtisadi cəhətdən güclənəcəklər. Çətinliklərlə qarşılaşsalar da əzmlə davam edəcələr. Şəxsi həyatlarında yeniliklər olacaq. Hakim planetiniz olan Yupiter yeni başladığınız işlərdə sizə uğur bəxş edəcək. Öz ideyalarınızı açıqlayın və ən riskli layihələrinizi həyata keçirin. Yeni imkanlardan istifadə edin və üfüqləri genişləndirin. Ən əlverişli gün dekabrın 9-udur. Oxatanlar üçün dekabr ilham və yeniliklərlə dolu olacaq. Yeni səfərlər, təlimlər və karyera ilə bağlı imkanlar sizi gözləyir. Optimist yanaşmanız hər vəziyyətdə sizə üstünlük gətirəcək. İş həyatında uğur qazanmaq üçün kreativ yanaşmalarınızdan istifadə edin. Yeni layihələrə rəhbərlik etmək və ya əməkdaşlıq üçün ideal vaxtdır. Maliyyə baxımından gəlir artımı gözlənilir, lakin qənaətcil olmaq tövsiyə olunur. Sevgi həyatınızda hər şey yolunda gedəcək. Subay oxatanlar yeni bir münasibətə başlamaq üçün açıq ola bilər, enerjiniz yüksək olacaq, lakin idman və düzgün qidalanma sağlamlığınızı qorumağa kömək edəcək. Dekabr oxatanlar üçün macəra və yeni imkanlarla dolu bir ay olacaq. Bu dövr yeni başlanğıclar, uzun müddətli məqsədlər və şəxsi inkişaf üçün əlverişlidir. Xüsusilə iş həyatında yeni layihələrə başlamaq üçün yaxşı bir vaxtdır. Sosial əlaqələr və ünsiyyət sizi yeni zirvələrə daşıyacaq. İş həyatında yüksəliş və mükafatlar gözlənilir. Yeni layihələrə başlamaq üçün uyğun zaman olacaq. Həmçinin öz işinizi qurmaq və ya yeni işgüzar əlaqələr qurmaq üçün bu ay əlverişli dövr olacaq. Maliyyə baxımından gözlənilməz gəlirlər əldə edə bilərsiniz, amma xərcləri nəzarət altına almaq vacibdir. Oğlaq. Oğlaqlar üçün dekabr ayı resursların rasional idarə olunması ilə artan maliyyə sabitliyi dövrü ola bilər. Maliyyə öhdəliklərinizi nəzərə alın və büdcənizi uzun müddətli düşünərək planlaşdırın. Hakim planetiniz olan Saturn sizə uğur qazanmağa kömək edəcək. Dekabr sizin üçün ambisiyalı aydır. Başqaları bayrama hazırlaşarkən siz öz ambisiyalarınızın təsirinə düşəcək və öz işlərinizi həll edəcəksiniz. Öz məqsədlərinizə doğru düşünülmüş addımlar atın və uğur qazanacaqsınız. Ən əlverişli gününüz dekabrın 23-üdür. Oğlaqlar üçün dekabr ayı düşüncəli və planlı hərəkət etmək üçün vacibdir. Yeni ilin məqsədlərini müəyyənləşdirmək və onları həyata keçirmək üçün əla zamandır. İş həyatınızda məsuliyyətlər artacaq. Əzmkarlığınız və səbrinizlə diqqət çəkəcəksiniz. Maliyyə məsələlərində isə daha ehtiyatlı olmaq tövsiyə edilir.
Risklərdən qaçın, sevgi həyatınızda anlayış və harmoniya yaranacaq. Subaylar isə romantik tanışlıqlar üçün açıq ola bilər. Sağlamlığınıza diqqət yetirin, xüsusilə qış xəstəliklərinə qarşı tədbir alın. İstirahət və düzgün yuxu rejimi vacibdir. Dolça. Dolçalar şəbəkə və texnologiya layihələri vasitəsilə maliyyə imkanlarına diqqət yetirməlidirlər. Dekabr ayı onlayn pul qazanmaq üçün yeni ideyalar gətirə bilər. Yaradıcı olun və sınaqlara hazır olun. Dekabrda dolçaları kariyerə yüksəliş gözləyir. Yeni layihələr və əməkdaşlıqlar üçün ağılla hərəkət etmək vacibdir. Yeni ayda yeni təcrübələr və səyahətlər üçün fürsətlər əldə edə bilərlər. Hakim planetiniz Uran sizə yaradıcılıq gətirəcək. İlhamınızı görməzdən gəlməyin, öz istedadınızı yerə vurmayın. Öz unikal ideyalarınızı qəbul edin və dünyaya öz orijinallığınızı göstərin. Novator ideyaları bütün ay ərzində həyata keçirmək üçün xüsusilə dekabrın 12-də əlverişli olacaq. Dekabr dolçalar üçün sosial həyat və yaradıcılıq baxımından zəngin bir dövr olacaq. Dostlarla birlikdə əylənmək və yeni əlaqələr qurmaq üçün ideal vaxtdır. İş həyatında yeni layihələr və yeniliklər gözlənilir. Komanda işində uğur qazana bilərsiniz. Maliyyə məsələlərində qənaətcil olmaq və gələcək üçün planlar qurmaq faydalıdır. Romantik münasibətlərinizdə müsbət dəyişikliklər yaşanacaq. Subay dolçalar üçün yeni münasibətə başlamaq mümkündür. Sağlamlıq baxımından hər şey yolunda olacaq, lakin stresdən uzaq durmağa çalışın. Dekabr dolçalar üçün yeni ideyalar və dəyişikliklər dövrü olacaq. Bu ay həm şəxsi həyatınızda, həm də peşəkar sahədə yeniliklərə açıq olacaqsınız. Özünüzü daha ifadəli və yaradıcı hiss edəcəyiniz bir dövr olacaq. Lakin diqqətli olun ki, bəzən başqalarının gözləntiləri və tələbləri sizə təzyiq göstərə bilər. Yeni işgüzar əlaqələr qurmaq və mövcud şəbəkənizi genişləndirmək sizə faydalı olacaq. Maliyyə baxımından qənaətcil davranmağa və uzun müddətli planlara yönəlməyə diqqət edin. Xərcləri nəzarətdə saxlamaq vacibdir, amma sərmayələr üçün gözlənilməz fürsətlər də ola bilər. Subay dolçalar üçün yeni tanışlıqlar və romantik əlaqələrdə gözlənilməz inkişaflar mümkündür. Əgər münasibətinizdə yeniliklərə açıq olsanız, əlaqəniz daha sağlam və güclü olacaq. Tərəfdaşınızla yeni məqsədlər qurmaq və gələcək planları müzakirə etmək əlaqənizi möhkəmləndirə bilər. Balıq. Balıqlar yaradıcı layihələr vasitəsilə maliyyə imkanlarına fikir verməlidir. Bəlkə də istedadınız əlavə gəlir gətirə bilər. Yeni ideyalara açıq olun və maliyyə məsələlərində yaradıcı həll yollarına hazır olun. Çox intuitiv bürcdür. Öz hisslərinizə etibar edin, siz düzgün qərarlar qəbul edəcəksiniz. Hakim planetiniz Neptun sizin qabiliyyətinizi yaxşılaşdıracaq. Ən əlverişli gün dekabrın 18-idir. Balıqlar üçün dekabr introspektiv bir dövrdür. Həyatınızdakı bəzi çətinlikləri həll etmək üçün vaxt ayırmaq vacibdir. Daxili sükunət taparaq ilin sonunu sakit qarşılayacaqsınız. İş həyatında irəliləyişlər mümkündür, lakin diqqətli və düşüncəli olmağınız lazımdır. Maliyyə baxımından qənaətcil olmaq və gələcək planlarınıza fokuslanmaq vacibdir. Sevgi həyatınızda romantik və anlayışlı bir dövr yaşanacaq. Subay balıqlar yeni biri ilə tanış ola bilər. Sağlamlığınıza diqqət yetirin, xüsusilə emosional balansınızı qorumaq üçün meditasiya və istirahətə vaxt ayırın. Duyğusal tarazlığınızı qorumaq üçün sakit mühitdə vaxt keçirməyə çalışın. Ruh halınızı yaxşılaşdırmaq üçün təbiətdə gəzintilər, meditasiya və yaradıcı fəaliyyətlər faydalı olacaq. Fiziki sağlamlığınız ümumilikdə yaxşı olacaq, lakin soyuq dəymə və qış xəstəliklərinə qarşı tədbir alın. Sevgi həyatınızda sakit və emosional dövr yaşanacaq. Subay balıqlar üçün dərin və mənalı əlaqələr qurmaq şansı var. Əgər münasibətdəsinizsə, tərəfdaşınızla daha səmimi söhbətlər etmək aranızdakı bağları gücləndirəcək. Yaradıcılıq sahəsində işləyirsinizsə, bu dövrdə ilham sizi tərk etməyəcək. İşdə yeni yanaşmalar və həll yolları tapmaqda müvəffəq olacaqsınız. Maliyyə baxımından qənaətcil olmaq və gələcək üçün ehtiyat toplamaq yaxşı fikirdir. Keçmiş il ərzində əldə etdiyiniz nailiyyətlər və çatışmazlıqlar haqqında düşünmək, gələcək üçün planlar qurmaq üçün ideal vaxtdır. Ulduzlar sizə emosional güc verəcək, buna görə də özünüzü daha dərin və mənəvi bir şəkildə hiss edəcəksiniz.